Rusiya ABŞ-a nota verib. Demokrat az xəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi məlumatında deyilir. Bazar ertəsi ABŞ-ın Rusiyadakı səfiri John Sullivan Xarici İşlər Nazirliyə dəvət edilib və ona Prezident Bidenin Putin barədə dediyi hərbi canın ifadəsinə görə etiraz notası təqdim olunub. Rusiya Xarici İşlər Nazirliyi bəyan edib ki, Bidenin Putin barədə dedikləri qəbul edilməzdir və iki ölkə arasında münasibətləri qırılma həddinə gətirir. ABŞ Prezidentinin belə bəyanatı Rus-Amerika münasibətlərinin kəsilməsi həddinə gətirir və yol verilməzdir. Biz xəbərdarlıq etdik ki, Rusiyaya qarşı düşmənçilik hərəkətləri qəti və sərt cavabını alacaq deyə Xarici İşlər Nazirliyindən bəyan edib.